Gün ərzində iş yerində olsanız belə, bu hərəkətləri 2 dəqiqə etmək sizi bir çox xəstəliklərdən uzaqlaşdıracaq. Səhər 9-dan axşam 6-ya qədər iş rejimində çalışan ofis işçiləri üçün əzələlərin aktiv, nəbz döyüntülərinin stabil olması üçün nəzərdə tutulan bu hərəkətləri Londonlu fitness trener Sara Aron hazırlayıb və Guardian qəzetinin müxbiri Phil Daust'la birlikdə nümayiş etdirib. Bu hərəkətlər üçün cins və yaş məhdudiyyəti yoxdur. Bu hərəkətləri gün ərzində etməklə vücudunuzun sağlamlığı ona nail ola bilərsiniz. Birinci hərəkət havada əyləşmək. Bu hərəkət bütün orqanları aktivləşdirir. Onu nahardan öncə etmək vacibdir. İkinci hərəkət qol rejimi. Ayağınızı sıra ilə düz halda diz hündürlüyündə 2 dəqiqə saxlayın. Bu hərəkət kofe və ya çay fasiləsi zamanı edilə bilər. Üçüncü hərəkət yorğunluq, halsızlıq, yuxululuq zamanı ediləndə çox effektiv nəticə verir. Bacardığınız qədər hündürə hoppanın. Bir neçə dəfə tullanmaq sizin bütün bədəninizi yeniləyəcək və əhvalınız yüksəcək. Sara Arın nahar zamanı 20 pilləkəndən qalxıb enməyi də məsləhət görüb.